Ermənilərin girov götürdüyü Azərbaycan vətəndaşı Elnur Hüseynzadə artıq azadlıqdadır. Bu barədə məlumatı əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası da təsdiqləyib. Hazırda onun hansı ölkəyə təhvil veriləcəyi diqqətdə saxlanılır. Ermənistanda girovluqda olan həmyerlimiz Elnur Hüseynzadənin azadlığa buraxılması xəbərinə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasına beynəlxalq təşkilatlar məlumat verib. Bildirilib ki, Elnur Hüseynzadə Azərbaycanın işğal altında olan Şuşa şəhərindən Ermənistana aparılıb. Elnur Hüseynzadənin hal-hazırki psixoloji və fiziki durumu ilə bağlı hər hansı bir məlumat yoxdur və yaxın günlərdə Ermənistan tərəfinin açıqlayacağı hər hansı bir məlumatı və ya foto-video görüntüləri gözləyirik. Bununla bağlı Ermənistan mətbuatında hər hansı məlumatın dərc ediləcəyini gözləyirik. İstənilən halda məsələ nəzarətdədir. Həm Azərbaycan dövləti, həm Xarici İşlər Nazirliyi, həm də Azərbaycan Respublikasının əsir, itkin düşmüş, girov götürülmüş vətəndaşlar haqqı da dövlət komissiyası bu məsələni daima nəzarətdə saxlayır. Ermənistan hər zaman beynəlxalq konvensiyaları, beynəlxalq qanunvericiliyin tələb və prinsiplərini kobud şəkildə pozub. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi zamanı əziyyət çəkən qaçqın və məcburi köçkünlər, əsir və girovlarla bağlı da hər zaman Ermənistanın qeyri-konstruktiv və qeyri-insani rəftarının şahidi olmuşuq. Ekspertlər deyir ki, Elnur Hüseynzadənin Azərbaycana təhvil verilməsi məsələsində də bu cür mövqeyin şahidi ola bilərik. Lakin beynəlxalq təcrübə var, qarşı tərəf bunu mütləq şəkildə nəzərə almalıdır. Azərbaycanlı əsir və girovlarla bağlı, konkret olaraq Elnur Hüseynzadə ilə bağlı da Ermənistanın bu qeyri-etik və qeyri-qanuni rəftarı barədə bizdə məlumatlar var və çox güman ki, onlar hal-hazırda Elnur Hüseynzadəyə müəyyən psixoloji təzyiqlər göstərməyə çalışırlar, onu Azərbaycana deyil, üçüncü bir ölkəyə təhvil verməyə çalışırlar. İstənilən halda Elnur Hüseynzadə Azərbaycan Respublikasının vətəndaşıdır və onun hüquqlarının qorunması Azərbaycan qarşısında prioritet olan bir məsələdir. Əsas odur ki, Elnur Hüseynzadə Ermənistandan və işğal altında olan Azərbaycan torpaqlarından çıxarılaraq ya Azərbaycana, ya da üçüncü bir ölkəyə təhvil verilsin. Bu iki variantdan hər ikisi Azərbaycan üçün məqbuldur. Xatırladaq ki, 1995-ci il təvəllüdlü Elnur Hüseynzadə 2017-ci ilin fevralın 1-də işğal edilən Dağlıq Qarabağ ərazisində saxlanılaraq naməlum şəraitdə girov götürülüb. Separatçı rejimin qeyri-qanuni məhkəməsi onu 2 il müddətində azadlıqdan məhrum edib. Saxlanıldığı vaxtdan etibarən Elnur Hüseynzadənin azad edilməsi ilə bağlı aidiyyatı beynəlxalq təşkilatlar qarşısında məsələ qaldırılıb.